Noyabr'ın 28'inde jurnalistlerle söhbətində politolog Alen Cevordyan belə bir məqamı önə çəkib ki, Qərb üçün regionun ən önəmli ölkəsi Azərbaycan, Amerika ilə Azərbaycan arasında baş verənlər isə imitasiyadır, görüntüdür. Politoloqun fikrincə bütün bunlar Ermənistan üçün edilir ki, İrəvanın xarici siyasət vektorunun dəyişməsi Qərbin maraqlarına uyğunlaşsın. Ermənistan üçün geosiyasi manevr sahəsi get-gedə azalacaq. Böyük oyuncular arasında güc balansı pozulduqda və onlardan birinin təsiri zəiflədikdə təhlükələr daha gözlənilən olur. Azərbaycanda enerji layihələrində hansı ölkələrin şirkətləri fəal iştirak edir və bu maraqlar bu gündə dəyişməyib. Azərbaycan hərbi əməliyyatlara görə real təzyiqlərə məruz qalmadı. Ona görə də Ermənistan Qərb bizə kömək edəcək şüarı ilə bir növ intihar əl atır, deyə ekspert əlavə edib. O, Amerika Birləşmiş Ştatlarının regiondakı fəaliyyətini təbii adlandırıb. Bu, Rusiyanı postsovet məkanından sıxışdırıb çıxarmaq məntiqinə uyğundur. O cümlədən həmin postsovet ölkələrinin dövlətçiliyini itirmək bahasına olsa belə, deyə Cevondyan vurğulayıb. Ekspert proseslərə yaxşı və ya pis baxımdan deyil, dövlətlərin maraqları prizmasından baxmağa çağırıb. Bir dövlət öz maraqlarını irəli sürməyə, digəri isə buna müqavimət göstərməyə çalışır. Təcrübəsi olmayan kiçik ölkələr bu proseslərdən əziyyət çəkə bilər. Postsovet məkanında artıq 3 ölkə özünü bu geosiyasi qarşı durmada alət kimi ortaya qoyub. Söhbət Gürcüstan, Ukrayna və Ermənistandan gedir deyə politoloq fikrini yekunlaşdırıb.